Vaxtlarda Azərbaycanda dərman preparatlarının istehsalına başlana bilər. Bunu Başnazirin müavini Əli Əhmədov deyib. O bildirib ki, hazırda bu istiqamətdə fəaliyyət göstərəcək müəssisələrin yaradılması üçün işlər aparılır. Əsas məqsəd əczaçılıq məhsulları sahəsində xaricdən asıllığı aradan qaldırmaqdır. Amma bu sahə ölkəmizdə sıfırdan başlandığından proses bir qədər vaxt ala bilər. Ümumiyyətlə, Azərbaycanda dərman istehsalının təşkil edilməsi və müvafiq qurumların yaranması gündəmdə olan məsələlərdən biridir. Güman edirəm ki, bunu etmək lazımdır və ediləcəkdir. Təbii ki, Azərbaycanın dərman sektoru yalnız xaricdən idxal olunan dərmanlar hesabına özünü təmin edə bilməz. Bu istiqamətdə işlər aparılır. Əlbəttə, yaxın zamanlarda yəqin ki, biz Azərbaycanın məxsusi dərman istehsalı məsələlərinin yaranmasını şahid olacaq.